Salam əziz və dəyərli izləyicilərim. Bugün sizə günə baxan yağı ilə cəmi 15 dəqiqədə həyatınızın elə bir dərəcədə dəyişəcəyi haqda sizə danışacağım və bunu bilirsiniz ki, mən sübutlarla göstərirəm. Mən bunu bir neçə illər, 20-25 il bundan qabaq bilmişəm və mənim anam bu vasitədən o da istifadə edib. Bütün ruslar, tanıdığım, bildiyim ruslar bu vasitədən istifadə edib. Çox da sağlam, gözəl, uzun ömürlü və bu uzun ömrü uzun yaşamaq şərt deyil. Var ki, uzun yaşayasan min cür xəstəliklərlə, var ki, sağlam yaşayasan. Siz özünüz də gözünüzə inanmayacaqsınız və bu mən dediyimi etdikdən sonra bir ay sonra çox yox elə bax bir ay sərasər amma hər gün edin siz görəcəksiniz ki bütün orqanizminizdə nələr dəyişirildi. Amma videoya başlamazdan əvvəl sizin hamınızdan xahiş edirəm ki, əgər mənim səhifəmdə yenisinizsə, burada takip atmağı, yəni üstə gələk işarəsini basmağı unutmayın. Əgər videolarımı doğrudan da bəyənirsinizsə, ürək işarəsini basmağı unutmayın. Çalışdıqca mənim bu videolarımı səhifənizdə paylaşın ki, bütün qohuma, əqrabaya, hamıya göstərin ki, öz həyatlarını sağlam yaşasınlar. Və mənim də çalışdığım budur. Milyonlarca insanlar mənə dua edir. İstəyirəm ki, daha da çoxalsın, daha da sağlam həyat sürsün xalqım. Hamınızı sevirəm. Mənə gözəl dualar edirsiniz. Dualarınız qarşılıqlıdır, əzizlərim. Burada o gözəl dualarınızdan, yaxşı sözlərinizdən, hansı ki fəxr edirəm, qürur duyuram, burada o sözlərinizdən qoyacağım. Mənim əzizlərim. Məni tanıyanlar bilir ki, mənim uşağımın Rusiyada dünyaya gələndən sonra onun rus baxıcısı var idi, Çöçə Lida deyirdi ona. O qədər gözəl insanıydı ki, təsəvvür edə bilməzsiniz ki, qışın bütün soyğunda, bax o 30 dərəcə, 40 dərəcə marozda, o heç bir marşrutazda minməzdi, piyada yol gələrdi, yəni hər bir şey sağlam sürərdi. Mən də ondan almışdım, onun oxuduğu kitabları. Çünki o vaxtlar internet yox idi, YouTube yox idi ki, kimsə girə, yaza, axtara. İndi nə var ki, lap mən sizə deyirəm, əgər inanmasanız girib baxıb araşdırma apara bilirsiniz. Amma o vaxtlar belə şeylər yox idi. Ona görə mən soruşurdum ondan ki, Çötlüyuda, sən bunu aradan bilirsən. Deyirdi, kitab, məndə kitab. Gətizdirirdim o kitabları, mən də oxuyurdum, inanın. Və o bizə ən çox da mamama gedib gəlib deyirdi ki, sənə bir şey öyrədərəm, onu elə heç bir yerin ağrımaz, o qədər sağlam olarsa. Adicə simişqa yağı ilə, simişqa yağından bir xörək qaşığı kimi ağzınıza əlavə edirsiniz. Yəni, bir xörək qaşığı polunu bəsdir. Amma təmiz simişqa yağı, yaxşı simişqa yağı olsun. Və bunu səhər-səhər ac qarnına edirsiniz. Əgər səhər işə gedəndə çatmırsa vaxtınız, bunu gecə də edə bilərsiniz. Gecəni də mən sizin hamınızdan xahiş etmişəm ki, 7-dən sonra yemeyin, içməyin. Artıq yüzlərlə, minlərlə ailələrdə mən deyən üsullardan istifadə edirsiniz və hamınız razı qalırsınız. Mən buna çox şad oluram. 7-dən sonra yemeyib, lap axşam 11-də, 12-də 15 dəqiqə vaxtınızı ayırıb çox-çox xahiş edirəm. Mən sizin hamınızdan xahiş edirəm. İnanın ki, inanın Allaha bu mübarək ayda sizə and içirəm. Həyatınızda, orqanizminizdə o qədər dəyişikliklər olacaq. Bunu dərinizdən belə, üz dərinizdən belə hiss edəcəksiniz. Bunu saçınızdan belə, bunu dırnaqlarınızdan belə. 15 dəqiqə bunu ağzınızda qarqara edirsiniz. Amma heç eləyin ki, udmaq olmasın. Qətiyyən, kateqoriçiski olmaz udmaq. Çünki o artıq sizin ağzınızda zəhərə dönəcək. Siz onu simişqa yağı halında ağzınızda əlavə edirsiniz, qarqara edirsiniz. 15 dəqiqədən sonra siz onu tüpürəndə artıq o süt halı kimi olur. Niyə? Çünki bizim ağzımızın yolu ilə, bax, istər yediklərimiz, nələr varsa hamısı ağzımızın, dilimizin yolu ilə gedir. Mədə bağırsağımıza, istər öd olsun, istər mədə altı bəz, istər bağırsaqlarımız olsun. Və 15 dəqiqədən sonra bütün sizin orqanizminizdə olan toksinlər, zəhərlər, bu ağzınızda çox insanların ağzına tez-tez yaralar çıxır. Mənə sual verirsiniz ki, ağız yaralarına nə edək? Stomatitdə deyirlər ona, nə bilim, cürbəcür yaralar olur, ağ çıxır, çox ağrıdıcı yaralar olur, diş dibləri qanıyır, dişinizi yuyanda bu çox insanlarda olur. İnandırım sizi ki, heç bir bu xəstəliklərinizdən əsər əlamət qalmayacaq. İmmunitetinizi o qədər güclü edəcək ki, indi mən sizə 1-2 dəqiqalıq da olsa YouTube kanalında, yəni sizə bilirsiniz ki, faktları göstərirəm ki, bunlar mənim fantaziyalarım deyil. Uzun illər mənim anam da bundan istifadə etmişdir. İndi anamın 81 yaşı var. Allah cəmi analara ömür versin. Hal-hazırda mən və qızım da bunu edirik. Biz səhərlər edirik. İndi sizə göstərim, əzizlərim.
Baxın əzizlərim, istəsəniz YouTube-da axtara bilərsiniz. Palaskanya Polistirta. Baxın, kokosovi masladan da olar, küncüt yağından da olar, simişka yağından da. Mən bilirəm ki, sizdə çətindir tapmaq küncüt yağını. Ona görə baxın, açişini orqanizma, bədənin təmizlənməsi. Bu isə Hindistan həkimidir. O qədər çox sevirəm bu həkimi. Vivek də adı. Baxın, kak açişdi təmizləmək, orqanizmi 10 dəqiqə ərzində necə təmizləmək. O qədər çıxır ki, əzizlərim, bax qoyun. Baxın, nələrə qadir olduğunu, bax, sayı hesabı yoxdur. Sizin bədəninizdə, orqanizminizdə olan sağlamlığınızı bunun vasitəsilə gözünüzə özünüzdə inanamayacaqsınız, mənim əzizlərim. Baxın, əzizlərim, özünüz də gördünüz, şahid oldunuz ki, sayı hesabı yoxdur Rus kanallarında. Rus həkimləri hamısı bunu məsləhət bilir. Mənim tanıdığım, bildiyim, mən ömrümün çoxunu Rusiyada yaşadığım üçün bilirəm. Elə bir babuşka, nənə, elə bir baba tanımırdım ki, elə bir insan tanımırdım ki, səhər-səhər yerindən duranda mütləq ağzında 15 dəqiqə, 20 dəqiqə, yəni hətta onlar 20 dəqiqədə saxlayır. Mən də bacardıqca 20 dəqiqə, qızım da 20 dəqiqə saxlayırıq. Yəni çox-çox xeyirlidir. Mənim əzizlərim, bütün qohum-əqrəbalar deyin, 10 dəqiqə ərzində, 15 dəqiqə ərzinizdə sizin bədəninizdə, orqanizminizdə olan inanın mənə ki, bütün zəhərlər çıxacaq, dərmanlar atırsınız, ciyəriniz təmizlənəcək. Bir neçə aydan sonra bunu çalışın, necə ki mənə yazırsınız ki, hər bir şey siz deyənləri həyat tərzimizə çevirmişik. Bunu da həyat tərzinizə çevirin, əzizlərim. Nədir bir qap simişka yağı sizin üçün bir xeylat bak gedəcək, əzizlərim. Amma bir iş var, iki əməl. Bunu ağzınızdan tüpürəndə çox-çox xahiş edirəm. Ev heyvanları olan həyətə atmayın ağzınızdan. Çünki o zəhərə dönür. Əməlli başda zəhərə. Yaza bilərsiniz. Profesor Niumovakin mənim yadımdan çıxdı. Onu sizə göstərmək. Profesor Niumovakin var. Dahi profesor. O da onu məsləhət bilirdi insanlara. Və o da xahiş edirdi ki, onu tüpürməyin ki, yerdə hansısa bir heyvan isə pişikmi, itmi o dəqiqə ölər. Çünki bütün zəhərlər görün də bu nə deməkdir. Nə dərəcədə zəhərə dönür. Ona görə də umvalnikada tüpürməyin. Mən zibil paketinə tüpürürəm. 15 dəqiqədən sonra özünüz də görəcəksiniz ki, onun tərkibi süt rəhdə, ağ bir şey olur. Yağdan əsər əlamət qalmır. Bir neçə vaxtdan sonra, haradasa bir ildən sonra o artıq ağzınızda rəngi o dərəcədə dəyişdirilməyəcək. Bu o deməkdir ki, artıq orqanizminiz təmizlənibdir. Mənim əzizlərim, sizin hamınızı çox istəyirəm. Yenə də deyirəm, yadınızdan çıxartmayın mən deyənləri. Axşamlar yemək yemeyin. Bəzi şeylər də girərsiniz, səhifəmdə var. Çox-çox xahiş edirəm. Buna da əməl edin. Bilirəm ki, bu videomun da aşağısından çoxlu-çoxlu dualar eləyəcəksiniz ki, elə bildik dünyalar bizimdir, elə bil həyata qayıtdıq, bütün xəstəliklərimiz getdi və mən də bununla yenə də fəxr edəcəm, sevinəcəm. Sağ olun, Allaha əmanət olun.